Müharibənin 25-ci günü əslində sakit başlamışdı. Bu dəqiqələrdə cəbhə xətləri üzrə bəzi bölgələrdə gərginliklər var. Donetsk vilayəti yenə də döyüşlərin miqyasına görə diqqət çəkir. Vilayətin müxtəlif bölgələrində intensiv döyüşlər gedir. Bundan başqa Xarkov və Kiyev vilayətləri də bu dəqiqələri gərgin keçirir. Artilleriya qüvvələri arasında döyüşlər var. Ukrayna Müdafiə Nazirliyi bugün gedən döyüşlərdə Rusiya ordusuna aid daha 3 hərbi helikopterin vurulduğunu bildirdi. Beləcə, müharibə başlayandan bəri Rusiya ordusunun 118 hərbi helikopterinin sıradan çıxarıldığı bildirilir. Bundan başqa 476 tank da vurularaq zərərsizləşdirilib. Baş nazirin müavini İrina Vereşçuk təxliyə ilə bağlı danışdı. Bildirdi ki, bugün 7 istiqamət üzrə humanitar dəhlizlər planlaşdırılır ki, onların bəziləri artıq fəaliyyətdədir. Yenə də Donetskdən, Mariupol şəhərindən təxliyələr diqqət mərkəzində olacaq. Donetskdən başqa Xarkov, Sumi, Çernihov və Kiyev vilayətlərindən də mülki əhalinin qərb istiqamətinə doğru təxliyəsi nəzərdə tutulur. Müharibə davam edir, Ruslan. Bu saata çatdıra biləcəyim informasiyalar bunlardan ibarətdir. Növbəti saatlarda yeniliklərlə yenidən birlikdə olarıq hələlik.